İsveçrənin Azərbaycandakı səfiri Muriel Penevere, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr mavini Sədaqət Qəhrəmanova və BMT-nin İnkişaf Proqramının rezident nümayəndəsinin mavini Çarubitsa Qusar rayonuna səfər etdilər. Səfərin məqsədi Qadın Resurs Mərkəzi üzvləri ilə görüşmək və son bir neçə il ərzində yerli qadınlar tərəfindən qurulan kiçik bizneslərə baş çəkməkdir. Qusar Qadın Resurs Mərkəzində keçirilən tədbirdə qeyd olundu ki, 2018-ci ildən bu yana layihə çərçivəsində Qusar, Sabirabad və Xəzər rayonunda Cənubi Qafqazda qadınların iqtisadi səlahiyyətlərinin artırılması layihəsi həyata keçirilir. Nəticədə 115 qadın öz biznesini qurub. Bunlardan 30-u Qusar rayonundadır. 678 qadın məşğulluqlarını və biznes bacarıqlarını artırmaq üçün təlimlərdə iştirak edib. Together with the State Committee for Family, Women and Children Affairs and UNDP, 2021-ci ildə İsveçrənin Cənubi Qafqaz üçün inkişaf strategiyası təsdiq olunub. Həmin strategiya 2022-2025-ci illəri əhatə edir. Layihədə Azərbaycana göstərdiyimiz dəstək, dövlət maliyyələşdirmə və biznes mühitinin yaxşılaşdırılması, həmçinin qadınların iqtisadi cəhətdən gücləndirilməsi mövzuları əks olunub. Women economic empowerment in Azerbaijan. Tədbirdə həmçinin layihə çərçivəsində təşkil olunan təlimləri uğurla başa vuran qadınlara sertifikatlar təqdim edildi. Qeyd olundu ki, layihənin ikinci mərhələsi 2020-ci ilin yanvar ayından başlayıb. Bu mərhələdə layihə çərçivəsində fəaliyyət göstərən qadın resurs mərkəzlərinə dəstək davam edəcək və daha bir mərkəz münaqişədən zərər çəkən Füzuli rayonunda açılacaq. 4 rayonda 130 qadına biznes qurmaqda dəstək veriləcək və 350 qadın məşğulluq imkanlarından yararlanacaq. Layihə özəl sektorla da əməkdaşlığı hədəfləyir. Maraq ondan ibarətdir ki, hər bir ailə özünü məşğulluğunu təmin eləyə bilsin, öz ailəni inkişaf etdirməkdən ötürü iqtisadi biliklərə nail olunsun, biznes bacarıqlarını öyrənsin və ən vacibi biz bu layihə çərçivəsində qadınların maariflənməsi, qadınların bu istiqamətdə maariflənməsi və öz ailələrinə dəstək olması. Ələlxüsus, İqtisadi zəif cəhətdən olan ailələrin qadınları, boşanmış qadınlardır, hüquqları pozulmuş qadınlardır. Bu istiqamətdə qadınların ümumiyyətcə ailədə rolunu gücləndirmək, ailə büdcəsi nədir və onu necə idarə etmək, bacarıqlarını qadınlara öyrətmək və iqtisadi gücləndirmək. Yəni, hər bir qadın bu günləri öz qabiliyyətinə, öz bacarığına görə biznesini aça bilər. Sonda qonaqlar layihə çərçivəsində öz bizneslərini quran 20-dən artıq qadının əl işləri və məhsullarından ibarət sərgi ilə tanış oldular.